Salam əziz dostlar, axşamınız xeyir olsun. Mən Füzuli. Bu videoda inşallah sizə sponsorum haqqında biraz məlumat vermək istəyirəm. Əziz dostlar, ekranda qeyd eləmişəm sponsorumun əsas səhifəsi, Instagram səhifəsi və Facebook səhifəsi. Bu arada WhatsApp nömrəsini də qeyd eləmişəm. Bu əlimdə gördüyünüz ətri sponsorum mənə hədiyyə edib. Əgər də siz də keyfiyyətli ətirlərdən istifadə etmək istəyirsinizsə, ekrandakı səhifəyi izləməyi unutmayın. Nəzərinizi çatdırmaq istəyirəm ki, əziz dostlar, əgər siz də sifarişlər vermək istəyirsinizsə, hələ ki bizim səhifəmiz Neftsala və Səlyan ərazisindən sifarişlər qəbul olunur.